Yaxın günlərdə müharibənin yeni mərhələsi başlayacaq. Onun əsas cəbhəsi təxminən 350 km uzunluğunda cənubda olacaq. Bu barədə Britaniya kəşfiyyatının gündəlik hesabatında deyilir. Kəşfiyyatın məlumatında qeyd olunur ki, Rusiya qoşunları cənuba toplanaraq ya Ukraynanın əks hücumunu gözləyir, ya da hücuma hazırlaşır. Rusiya hərbi yük maşınları, tanklar, artilleriya və digər texnikadan ibarət uzun karvanlar Donbasdan cənub-qərbə doğru irəliləməkdə davam edir. Hesabatda bildirilir ki, işğal olunmuş Meltopol, Berdyansk, Mariupol və Rusiyadan qüvvələrin Kırım körpüsündən keçərək Kırıma toplanılması barədə məlumatlar var. Stat: Kırıma 800 min nəfərdən ibarət batalyon taktik qruplar toplanılıb. Çox güman ki, onlardan Xerson vilayətində istifadə edəcəklər. Avqustun 2-sində Şərq qoşun qruplaşmasından Kırıma yeni batalyon taktiki qrupları göndərilib. Onlar da böyük ehtimalla Xersona göndəriləcək. Statın sonu.